Odlu silahı könüllü sürətdə təhvil verən şəxs, əgər onun əməllərində başqa cinayət əməlinin tərkibi yoxdursa, cinayət məsuliyyətindən azad edilir. Salam, axşamınız xeyir, qanundan kənar efirdədir. Bugünkü verilişimizdə görəcəksiniz. Narkotik qaçaq malçıları ilə sərhədçilər arasında atışma olub. Bıçaqla satıcını hədələyib pulları apardı. Qardaş bacısını güllələyib. Dağıtıb deyib onu. Təsadüfən olan şeydir. İrandan ölkəmizə narkotik keçirmək istəyən şəxslərlə sərhədçilər arasında atışma olub. Dövlət sərhədini pozmaları müşahidə olunan 3 nəfər şəxsə dayan əmri verilib. Lakin həmin şəxslər dayanmaq əvəzinə sərhədçilərə atəş açıblar. Atılan güllə onlardan birinin başında açılıb. Qaçaqmalçılardan biri zərərsizləşdirilib, ərazidən 24 kilogramdan artıq narkotik vasitələr aşkarlanıb. Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Göytəpə Sərhəd Dəstəsinin Cəlilabad rayonunun Sərxanlı kəndi yaxınlığındakı Sərhəd Zastavasının xidməti ərazisində 3 nəfər naməlum şəxsin İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində hərəkəti müşahidə olunub. Dərhal sərhəd pozucularının hərəkəti nəzarətə götürülüb. Sərhəd Zastavası silaha komandası üzrə qaldırılıb. Xidməti ərazi tam qapadılaraq sərhəd pozucularının təqibinə başlanılıb. Sərhəd naryadının dayan əmrinə və havaya xəbərdarlıq atəşinə məhəl qoymayan sərhəd pozucuları sərhəd naryadına qarşı odlu silahdan atəş açaraq sərhədçilərin qəsdən öldürülməsinə cəhd ediblər. Sərhəd naryadı tərəfindən mövcud qanunvericiliyin tələblərinə uyğun olaraq silah tətbiq edilib və sərhəd pozucularından biri zərərsizləşdirilib, digəri saxlanılıb, biri isə havanın qaranlıq şəraitindən istifadə edib, sərhəd naryadına qarşı silahlı müqavimət göstərməklə gizlənib. Hal-hazırda onun saxlanılması istiqamətində axtarış qrupları tərəfindən əməliyyat axtarış tədbirləri davam etdirilir. Zərərsizləşdirilmiş sərhəd pozucunun yanından AKM tipli Kalaşnikov avtomatı, 2 ədəd bağlamadan 24 kilogramdan artıq müxtəlif növ narkotik vasitələr və 300 ədəd metadon 40 psixotrop tərkibli həblər aşkar olunaraq götürülüb. Saxlanılan sərhəd pozucusu özünü İran vətəndaşı Pirzan Behzad Məhəmməd olaraq təqdim edib. Qeyd edilən faktla bağlı cinayət işi başlanılıb. Hazırda Baş Prokurorluq və Dövlət Sərhəd Xidməti tərəfindən birgə istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Sumqayıtda güllələnmə hadisəsi baş verib, axşam vaxtı qardaş bacısına atəş açıb. Hadisə Corat qəsəbəsində baş verib. Atası evinə gələn Ramilə Məmmədova ilə qardaşı Mirzəbala Mirzəyev arasında ailə münasibətləri zəminində münaqişə yaşanıb. Mirzəbala Mirzəyev əlindəki ov tüfəngindən atəş açaraq bacısını ağır xəsarət yetirib. Yaralı ağır vəziyyətdə Sumqayıt şəhər xəstəxanasına çatdırılıb. Dinamik nəzarət zamanı məlum olmuşdur ki, daxil olan odlu silahlardan xeyli hissəsi qarın və döş boşluğuna daxil olmuşdur. Onun nəticəsində də döş boşluğunda pnevmotoraks yaranmışdır, sol döş boşluğu plevra boşluğu drenaj olunmuşdur və bugün laparotomiya olunmuş. Laparotomiya zamanı məlum olmuşdur, qarın boşluğunda xeyli miqdarda qan və öd möhtəviyyatı təftiş zamanı aşkar olunmuşdur ki, qaraciyərin sağ payının diafragma səthində o cümlədən öd kisəsinin cismi nahiyəsində 2 ədəd deşik və həmin yerdən isə ödün qarın boşluğuna sızması aşkar edilmişdir. Aparılan tədbirlərdən sonra xəstənin halı xeyli yaxşılaşmışdır. Yəqin ki, xəstəmiz düzələr. Münaqişə yaşanan ailənin başçısı Əlağa Mirzəyev hadisənin təsadüf nəticəsində baş verdiyini bildirdi. Bazı qardaş əllandı, spor olub, dartıb deyib ona. Təsadüfən olub. Təsadüfən olan şeydir. Bəs deyirlər ki, qız qaçmışdı. Yox, yalan sözdür ailədə, özlərinin arasında sporları olub. Nə silahdır o? Tüfəng olub, heç görməmişim onu. Sənətli silahdır bu, yoxsa? Sənətli silahdır, ov tüfəngidir. Hə, ov tüfəngi. Axsaqqal, qızınız neçə vaxt ailə qurmuşdu? Hə, çoxdan ailə, boş-boş şeydir, qardaş, bu gələb, ailə işidir bu, burada başqa bir şey yoxdur. Sakinlərin dediyinə görə, Ramilə Məmmədova 9 il əvvəl ailə qurub, bir qız övladı var. Lakin son zamanlar ailəsi ilə bağlı münasibətlərdə problem yaranıb. Yoldaşı ilə aralarında yaranmış anlaşılmazlıq səbəbindən də ailəsini tərk edərək ata evinə gəlib. Lakin qardaşı Mirzəbala buna etiraz edib. Bacı-qardaş arasında yaranan anlaşılmazlığın sonu bədbəxt hadisə ilə nəticələnib. Hazırda faktla bağlı araşdırma aparılır. Və
Beyləqanda arvadını çəliklə öldürmək istəyən 82 yaşlı kişi tutulub. Beyləqan rayon sakini 81 yaşlı Dilara Həsənovanın yaşadığı evdə xəsarət alması barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla zərər çəkmişin əri, 82 yaşlı Nuru Həsənovun şəxsi münasibətlər zəminində ağacdan hazırlamış çəliklə Dilara Həsənovanın başına və bədəninin müxtəlif nahiyələrinə çoxsaylı xəsarətlər yetirərək qəsdən öldürməyə cəhd etməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Beyləqan rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29.120.1 qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb. Əgər elan olunan ittiham sübuta yetirilərsə, 82 yaşlı Nuru Həsənovu 11 ilə qədər azadlıqdan məhrum etmə cəzası gözləyir. Ötən gecə paytaxtda ağır yol qəzası qeydə alınıb. İdarə etmədən çıxan avtomobil işıq dirəyinə çırpılıb. 2 nəfər xəsarət alıb. Bakının Nərimanov rayonunda ağır yol qəzası baş verib. Hadisə Ziyabniyadov prospektində qeydə alınıb. Şahmar Fətullayev idarə etdiyi Mercedes markalı avtomobillə metronun Köroğlu stansiyası istiqamətində hərəkətdə olan zaman sükana nəzarət itirib. Bu zaman avtomobil yol ayrıcında işıq dirəyinə çırpılıb. Qəza nəticəsində avtomobil deformasiyaya uğrayıb. Sərnişin 27 yaşlı Ramin Gözəlov və sürücü Şahmar Fətullayev ağır bədən xəsarətləri alıb. Yaralılar əraziyə çağırılan təcili yardım avtomobili ilə xəstəxanaya çatdırılıb. Hadisə yerinə Nərimanov rayon polis idarəsinin əməkdaşları cəlb olunub. Avtomobil ərazidən götürülərək cərimə meydançasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Abşeron rayonunda ağır yol qəzası baş verib. Hadisə Novxanı qəsəbəsində qeydə alınıb. Belə ki, kəsişən yolda Toyota markalı 2002 avtomobili toqquşub. Toqquşmadan sonra avtomobillərdən biri yol kənarındakı maneəyə çırpılaraq deformasiyaya uğrayıb. Hadisə nəticəsində deformasiyaya uğrayan avtomobildəki sürücü və sərnişin xəsarət alıb. Yaralılar təcili yardım avtomobili ilə xəstəxanaya çatdırılıb. Hadisə yerində olan Abşeron rayon polis idarəsinin əməkdaşları avtomobillərin cərimə meydançasına yerləşdirilməsini təmin ediblər. Yolda normal hərəkət bərpa edilib. Faktla bağlı araşdırma aparılır. Sumqayıtda soyğunçuluq hadisəsi baş verib. Hadisə nəzarət kamerası vasitəsilə anbank qeydə alınıb. Köşkə yaxınlaşan 50 bıçaqlı şəxs satıcıya hədə qorxu gəlsə də istəyinə asanlıqla nail olunur. Sumqayıt şəhərində yerləşən ticarət obyektlərindən birinə silahlı basqın edilib. Görüntülərdən aydın olur ki, satıcını təhdid edərək ondan telefonunu və kassadakı pulları verməsini tələb edir. Satıcı telefonu vermək istəmədikdə, yarıya dək dükana daxil olan şəxs bıçağı onun üzünə və boğaz hissəsinə doğruldur. Kassadakı pulları tələb edən soyğunçu bir qədər pul alsa da qani olmur və bütün pulları tələb edir. Bu zaman bıçağı satıcının bədəninə və boyun hissəsinə toxunduraraq ona zərər yetirəcəyi ilə hədələyir. Hadisəni araşdırmaq üçün üst tutduq Sumqayıt şəhəri Sülh küçəsində yerləşən həmin ticarət obyektinə. Hazırda həmin köşkdə başqa satıcı çalışırdı. Görüntülərdə olan hücuma məruz qalan satıcı artıq işdən ayrılıb. Adının bilinməsini istəməyən yeni satıcı isə hadisə ilə bağlı bunlar dedi. Adı nədə olan? Şahin. Şahin? Kimmiş, nə vaxt gəliblər, nə vaxt gəliblər? Çoxdan sonra. Nə olub ki, necə olub, nə istəyib? Qonşu dükanın satıcılar deyir ki, silahlı hücuma məruz qalan Şahin hadisəyə qədər burada satıcı kimi işləyirdi. Tələbədir. Dərsdən sonra burada çalışıb pul qazanırdı. Bir neçə gün əvvəl baş verən hadisədən sonra işdən ayrılıb. Daxili İşlər Nazirliyindən aldığımız məlumata görə baskın edən Eldar Axundov şübhəli şəxs qismində tutularaq istintağa cəlb edilib. Faktla bağlı araşdırma aparılır. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin satışı ilə məşğul olan və silahlı şəxslərə qarşı əməliyyatlar həyata keçirilib. Əməliyyatlar zamanı 3 nəfər saxlanılıb.
Daxil olan əməliyyat məlumatı əsasında keçirilən ilk tədbir zamanı narkotik vasitələrin ölkə ərazisinə qaçaqmalçılıq yolu ilə gətirilməsini təşkil edən Saatlı rayon sakinləri saxlanılıblar. Onlardan ümumilikdə 10 kilograma yaxın narkotik maddə heroin aşkar edilərək götürülüb. Keçirilən daha bir tədbir zamanı üzərində qanunsuz olaraq odlu silah saxlamaqda şübhəli bilinən şəxs saxlanılıb. Onun üzərində şəxs axtarış zamanı 1 ədəd TT markalı tapança, 8 ədəd patron və patron daraq aşkar olunub. Saxlanılanların hər biri barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Həmin şəxslər barəsində həbs qətimkan tədbiri seçilib. Təqsirləndirilənlərin cinayət əlaqələrinin aşkar edilməsi istiqamətində əməliyyat tədbirləri davam etdirilir. Ağcabədidə kəmoğlu arasında loteriya uduşuna görə mübahisə düşüb. Söhbət 200 min manatdan gedir. Qohumlar arasında məbləğin bölünməsi ilə bağlı yaranmış anlaşılmazlığa görə Daxili İşlər Nazirliyinin 102 zəng xidmətinə müraciət edilib. Həmin şəxslər Ağcabədi rayon polis şöbəsinə dəvət olunub, onlarla profilaktik söhbətlər aparılıb. Problemli məsələnin həll olunması üçün aidiyyəti üzrə yönləndirilib. Məsələ ilə bağlı mülki qaydada məhkəməyə müraciət etmələri tövsiyə olunub. Məlumata görə əmoğlanlar bir müddət əvvəl loteriya bileti alaraq 200 min manat məbləğində mükafat qazanıblar. Paytaxtın mərkəzində narkotik maddələrin satışı ilə məşğul olmaqda şübhəli bilinən şəxs saxlanılıb. Səyyar narkotacir saxlanılan zaman üzərindən küllü miqdarda bükümlər şəklində qablaşdırılan müxtəlif növdə narkotik vasitələr və elektron tərəzi aşkar olunub. Paytaxtın Səbali rayonunda narkotik vasitələrin satışı ilə məşğul olan şəxs saxlanılıb. Həyata keçirilən tədbir zamanı rayon ərazisində narkotiklərin satışı ilə məşğul olan əvvəllər məhkum olmuş şəxs saxlanılıb. Təqsirləndirilən şəxsin üzərinə baxış keçirilən zaman küllü miqdarda bükümlər şəklində qablaşdırdığı narkotik vasitə heroin, tiryək, psixotrop maddə metamfetamin və elektron tərəzi aşkar olunub. O ifadəsində paytaxt ərazisində narkotik vasitələrin satışı ilə məşğul olduğunu etiraf edib. Saxlanılan şəxs barəsində cinayət işi başlanılıb, məhkəmənin qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilib. İstintaq tədbirləri davam etdirilir. Binəqədi polisi oğurluğu özünə peşə seçən şəxsi saxlayıb. Saxlanılan şəxs yalnız velosiped oğurlamaqla məşğul olub. Sonuncu apardığı velosipedin dəyəri 1200 manat olub. Məlum olan zərər çəkənlərin sayı 20-dir. Zərər çəkmiş şəxs Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsinə etdiyi müraciətdə ona məxsus dəyəri 1200 manat olan velosipedin yaşadığı binanın dəhlizindən oğurlandığını bildirib. Bölmə əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş şəxs saxlanılıb. Araşdırma zamanı onun Binəqədi rayonunda daha 19 vətəndaşa məxsus velosipedi oğurladığı müəyyən edilib. Saxlanılan şəxs oğurladığı velosipedlərin bir neçəsini paytaxt ərazisində yerləşən ticarət mərkəzlərindən birində satıb. Şəxsin digər cinayət əlaqələrinin müəyyən edilməsi istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir. Belə, bugünlük və bu həftəlik bu qədər. Sonda unutmayın ki, qanunu bilməmək məsuliyyətdən azad etmir. Bizi izləsəniz, qanundan və onun icra qaydalarından xəbərdar olacaqsınız. Bizə ayrılan vaxt başa çatır. Mən isə sizinlə gələn həftənin bazar ertəsi saat 23:45-də yenidən görüşəcəyəm. O vaxta qədər qanundan kənarda qalmayın.